Oktyabrın 1-də irsi qan xəstəliklərindən əziyyət çəkənlərə yardım məqsədi ilə Təzəpir məscidində qan vermə aksiyası keçirilib. Səhər saatlarında qan verənlərin sayı 1500 nəfərə çatıb. Bu da onu deməyə imkan verir ki, insanlar könüllü olaraq bu aksiyada iştirak edirlər. Qan verməyə gəlmişəm, İran vətəndaşıyam. Birinci dəfədir? Yox, hər il qan verirəm. 5-ci dəfə olar indi. Xeyri vardır, əlbəttə ki, xeyri var. Birinci qan ehtiyacı olan insanlar istifadə edirlər. İkinci sağlamlığımıza xeyri var. Mən 10 ildir gəlirəm, qan verirəm. Bunu mən özümə borc verirəm xəstələr üçün. Əvvəllər aşırı günlərində məscidlərdə bəzi insanların özlərinə xəsarət getirilməsi ilə qan çıxarma halları olduğu halda, hazırda bunun əvəzinə ehtiyacı olanlara könüllü qan vermə ənənəsi formalaşır. Bu ənənə bir çox qonşu ölkələrdə də nümunə kimi istifadə edilir. Aşırı günü mərasimləri Qafqaz Müsəlmanları İdarəsinin fətvasına uyğun və qanun çərçivəsində keçirilir. Qafqaz Müsəlmanları İdarəsinin təşəbbüsü və Səhiyyə Nazirliyinin təşkilatçılığı ilə keçirilir və insanlar müraciət edirlər. İlk dəfə gördüyünüz kimi həkim tərəfindən müayinə olunurlar, sorğu aparılır, onların qan təzyiqləri ölçülür. Daha sonra hemoqlobinin səviyyəsi yoxlanır, qan qrupu yoxlanır. Əgər bu şəxs qan verməyə yararlıdırsa, onlar qan verməyə buraxılırlar və bu yığılan qanlar mərkəzi qan bankına aparılır və orada sonrakı müayinələr davam etdirilir. Yəni infeksiyalara görə müayinələr aparır. Yararlı qanlar komponentlərə ayrılır, daha sonra isə ehtiyacı olan insanlara verilir. Aksiyada Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyxülislam Allahşükür Paşazadə və ailə üzvləri, dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurmanlı, Milli Məclisin deputatı Cavanşir Paşazadə, ölkəmizə fəaliyyət göstərən müxtəlif konvensiyaların rəhbərləri də iştirak ediblər. Qafqaz Müsəlmanları İdarəsinin səlahiyyətli nümayəndələri, qaziləri, o cümlədən dini qurumlar işlə Dövlət Komitəsinin nümayəndələri bu tədbirlərin keçirilməsində iştirak edirlər. Yerli icra hakimiyyətlərinin müvafiq şöbələrində din üzrə nümayəndələr var. Onlar da bu tədbirlərin keçirilməsində iştirak edirlər. İndi bu saata qədər keçirilən tədbirlərdə biz hər şeyin Qafqaz Müsəlmanları İdarəsi tərəfindən verilən fətvaya uyğun şəkildə keçirildiyini müşahidə etməkdəyik. Bəzi kiçik belə ola bilər ki, insidentlər və s. olubdur və bunlar da ümumi prosesə təsir edən məsələlər deyil. Aşura günü ilə bağlı qan vermə aksiyası ölkəmizin bir çox regionlarında da həyata keçirilir.